Salam əziz tələbələr, hər vaxtınız xeyir. Bu gün etibarı ilə, yəni 30 oktyabrda vergi xidmətinin 21 dekabrda keçiriləcəyi imtahana qeydiyyat başlayıbdır. Bu gün qeydiyyat prosedurunun necə aparılacağını ətraflı baxacağıq. Qeyd edeyim ki, qeydiyyat 30 oktyabrda başlayıbdır, 28 noyabra qədər davam edəcək və imtahanın keçirilmə vaxtı 21 dekabr olaraq qəbul olunur. Baxın, əziz tələbələr, bu səhifəyə vergi xidmətinin öz saytında elanlar bölməsindən daxil ola bilərsiniz. Və mən sizə daha asan olsun deyə videonun şərh bölməsində əlavə edəcəyəm linki. İlk olaraq burada daxil olacaqsınız elektron ərizəyə. Elektron ərizəyə daxil olandan sonra burada görürsünüz seçimlər var. Dövlət vergi xidməti, Naxçıvan Muxtar Respublikası vergi xidməti və s. Bu dəqiqə sizə dövlət vergi xidməti lazımdır. Bunu seçəndən sonra qəbulu klikləyirsiniz. Bu anda iki dənə məlumat doldurmalısınız. Şəxsiyyət vəsiqəsinin nömrəsi və şəxsiyyət vəsiqəsinin FIN kodu. İstəyənlər asan imza ilə də daxil ola bilər. Bu məlumatları doldurandan sonra daxil olu klikləyirsiniz. Daxil olandan sonra ilk sizi belə bir səhifə qarşılayır. Burada fərdi məlumatlar yazır. Fərdi məlumatlarda edə biləcəyiniz bir dəyişiklik yoxdur, əziz tələbələr. İlk dolduracağınız məlumatlar əlaqə məlumatlarıdır. Bura ev telefonu, iş telefonu, mobil telefonunuzu yazırsınız. Həmçinin ən əsas nüanslardan biri əziz tələbələr. Burada e-poçtdur. E-poçtunuzu, yəni aktiv işlətdiyiniz e-poçtu yazın bura. Çünki imtahana qeydiyyat haqqında ərizənin təsdiqi və digər məlumatlar sizə e-mail olaraq göndərilir. Bu məlumatları da doldurandan sonra enirsiniz aşağıya. Xarici dil bilikləri. Əgər bildiyiniz xarici dil varsa buradan seçib, bu haqda məlumat verə bilərsiniz. Biraz daha aşağı endiyiniz təqdirdə əldə etdiyi sertifikatlar var. Burada sertifikatın adını, verildiyi tarix, yəni bu verginin verdiyi sertifikatlar, yəni vergi xidmətinin verdiyi sertifikatlar və digərlər ola bilər. Bunları əlavə edirsiniz. Biraz daha aşağı endiyiniz təqdirdə hərbi xidmət haqqında məlumatları dolduracaqsınız. Burada yararlı, yararsız, dinc dövrdə hərbi xidmətə yararsız kimi məlumatları doldura bilərsiniz. Təbii ki, bəzi tələbələrimiz var ki, bunlar magistr və ya doktorantur oxuduğu üçün onlara möhlət verilir. Həmçinin möhlətdə yazan məlumatları da bura daxil edərəkdən davam edə bilərsiniz. Aşağıda ailə vəziyyəti yazır, evli subay, iş yeri haqqında məlumatları dolduracaqsınız. İşləyirsiniz, işləmirsiniz və ya indiyə qədər işləməmişsiniz. Bunlar haqqında məlumatları, məsələn, işləyirsinizsə, işləyirə klikləyib bunlar haqqında məlumatları burada dolduracaqsınız. Bir də burada əsas nüanslardan biri vergi orqanlarında hər hansı bir vəzifədə işləmisinizmi? Bəli və ya xeyir olaraq işləmisinizsə bəli seçib məlumatlarını dolduracaqsınız. Geri qalan halda xeyri seçirsiniz. Cinayət məsuliyyəti bəli, xeyir seçilir. Təbii ki, onsuz burada məhkumluq haqqında arayış var. Bu da tam məlumatları onları da əks etdirəcək. Biraz daha aşağı endiyiniz təqdirdə bakalavr diplomunuzu burada choose fayl olaraq seçəcəksiniz və həmçinin burada məhkumluğu haqqında arayışında burada choose fayl eləyərəkdən seçə bilərsiniz. Məhkumluq haqqında arayışı ya e-polisdən ya MyGov-dan elektron versiyada ala bilərsiniz və ya asan xidmət mərkəzlərindən də bir neçə dəqiqə ərzində əldə edə bilərsiniz və bu arayışın alınması da tam ödənişsizdir. Və həmçinin deyək ki, sizin həm bakalavr, həm magistr diplomunuz var. İkisini eyni sənədin içində, yəni eyni PDF-in içində skan elətdirib, buradan faylı seçə bilərsiniz. Yəni ikisini də eyni sənəddə daxil edə bilərsiniz. Və ya deyək ki, bakalavru buradan daxil elədiniz, magistrda digər sənədlər bölməsindən daxil edə bilərsiniz. Və bunların diplomun üzü nəzərdə tuturuq da, üzünü skan elətdirmək üçün ya çap mərkəzinə gedin, orada skaner vasitəsilə skan edilib sizə PDF verilsin. Və ya müasir telefonların onsuz bir çoxunda kamerada sənədlər bölməsi var. Oradan da skanı həyata keçirə bilərsiniz. Biraz daha aşağıya endiyiniz təqdirdə əlavə qeydlər var. Sonra burada baxırsınız, bakalavr məlumatları var. Siz oxuduğunuz bakalavr haqqında məlumatları burada dolduracaqsınız. Bir də burada əsas nüanslardan biri hüquqşünas, bir də qeyri-hüquqşünas. Əgər hüquqşünassızsa buradan hüquqşünaslığı seçirsiniz, geri qalan ixtisaslarda buradan qeyri-hüququ seçəcək. İndi bəzən istisna tələbələrimiz olur ki, həm hüquq oxuyub, həm də başqa bir ixtisas oxuyub. İki dənə əgər diplomu varsa, hansı ixtisas üstünə yönələcəksə, bu halda həm burada namizədin məlumatlarında bakalavr diplomu olaraq hüquq ya qeyri-hüquq hansı istədiyi diplomu qeyd eləyir, yəni üzünü köçürür. Həmçinin bakalavr məlumatlarında da bunu seçir. Çünki hüquqla qeyri-hüququn imtahanda fərqlilik var. Bir də təbii ki, burada magistr məlumatlarınızı dolduracaqsınız. Magistr məlumatlarınızı da doldurandan sonra burada qəbula klikləyirsiniz. Sənədiniz yoxlanışa gedir.
Yoxlanışa gedəndən sonra əvvəlcədən qeyd etdiyiniz e-poçt ünvanına sizə təsdiq gəlir. Əgər hər şey qaydasındadırsa, növbəti perioda, yəni ödəniş perioduna keçəcəksiniz. Əks hal ola bilər ki, məsələn, nə isə yanlışlıq etmisiniz. Bu halda sizə düzəliş haqqında bildiriş gəlir. Buradan da ərzdən düzəliş vasitəsilə düzəlişə aparırsınız. İndi deyək ki, hər şey qaydasındadırsa, ödəniş etmək lazımdır. İmtahanın iştirak məbləği tələblər 118 AZN-dir. Burada da qeyd olunubdur. Bunun üçün DİMİN ya birbaşa səhifəsinə daxil ola bilərsiniz və ya deyək ki, burada özləri yönləndirmə üçün link qeyd ediblər. Bu linki klikləyirsiniz. Bundan sonra ilk olaraq şəxsi kabineti yaradırsınız. Deyək ki, çoxunuzun onsuz şəxsi kabineti olduğu üçün sadəcə ətraflıya klikləyib giriş edə bilər və ya yoxdursa çox asan bir şəkildə qeydiyyatını tamamlaya bilər. Sonra növbəti period ödənişin aparılmasıdır. Ətraflıya klikləyirsiniz burada. Hesab az, e-pul az və s. bunların vasitəsilə şəxsi kabinetdəki balansınızı artırırsınız. Misal üçün hesab aza klikləsəz, burada ilk olaraq şəxsiyyət təsdiq edən sənədin, yəni FIN kodunuzu daxil edirsiniz. Davam edə klikləyəndən sonra orada kartınız Visa-dır yoxsa Master'dır onu seçib, kart məlumatlarınızı daxil edərəkdən 118 manatı şəxsi kabinetinizə əlavə edirsiniz. Burada ödəniş edəndən sonra bir neçə dəqiqə ərzində şəxsi kabinetdə bu ödəniş əks olunur. Bu 1 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə dəyişiklik göstərə bilər. O 118 manat da şəxsi kabinetə düşəndən sonra ən sonda qeydiyyatda ətraflıya klikləyirsiniz. Hal-hazırda bura tam əks olunmur. İlərləyən günlərdə tam əks olunacaq. Burada imtahanda, baxın, burada qeydiyyat səhifəsində aşağıda məlumat olacaq. Qeydiyyata keçədə klikləyəndən sonra artıq imtahanda iştirak etməyə haqq qazanmış olursunuz. Hər birinizə imtahanda uğur diləyirəm. Düşünürəm ki, hamı üçün yararlı bir video oldu.